Azərbaycanın Qarabağ iqtisadi rayonunun bir hissəsində müvəqqəti olaraq yerləşən Rusiya sülh məramları Amaras və Gəncəsər manastırlarına gedən erməni zəvvarları müşahidə ediblər. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bugün sülh məramlılar Amaras manastırına gələn zəvvarları müşahidə edərək təhlükəsizliyini təmin etdilər. Ümumilikdə 50-dən çox adam müşahidə olunub deyə sülh məramlı kontingentin zabiti Mark Yegorçek bildirib. Qeyd olunur ki, 30 nəfər zəvvar üçün idarədən avtobus ayrılıb. Qalanları isə Rus sülh məramlılarının müşahidi ilə şəxsi nəqliyyat vasitələri ilə gəliblər. İkinci marşrutda Xankəndidən Gəncəsər manastırına 40-dan çox dindar müşahidə olunub. Daha sonra hərbçilər bütün zəvvarları geri qaytarıblar deyə məlumatda bildirilir.